Salam əziz izləyicilər. Zabrat Məhəmmədli yolunda əsas yola hardasa 350-400 metr məsafədə olan həyət evi satılır. 8 daşın üstündə tikilib. Evin arxasındakı olan həyəti göstərirəm indi sizə. Baxın, bu yerdə 120 kvadratdan artıqdır bura. Qazı, suyu, işığı hamısı çəkilib. Kamera sistemine kimi çəkilib hamısı. Qiyməti 63 min manat deyilir. Yəni real arzı olsa qiymətdə ev sahibi endirim eləyəcək. Kameralarına kimi gördüyünüz kimi quraşdırılıb. Buraya evin koridoru. Burada mətbəx. Hamam tualetidir bura. Bura yataq otağıdır. Ən balaca yataq otağı buradır. 3 əşdadan 3-20-yədir. Bu digər böyük yataq otağıdır. Bu yataq otağı 5-in 3-20-yədir. Bu isə zaldır. Qonaq otağı 6-ın 4-də. Qiyməti 63 min manatdır, bir daha qeyd edim. Real arzılara qiymətdə indirim ediləcək. Əlavə məlumat üçün aşağıdakı nömrə qeyd edəcəm, onlara zəng edə bilərsiniz. Kanala abunə olmağı unutmayın, mütləq kanala abunə olmaq lazımdır ki, yeni evlər qarşınıza tez çıxsın. Və videolarda bəyənin ki, bu cür evləri axtaran müştərilər belə evləri görsün. Digər evdə satılır, o da eyni evdir. Bu evlərdən